Qayıt, uşaqlığım. Qayıt bir anlıq. İtən günlərimi tapmaq istərəm. Minib axşamüstü qarğı atımı yollardan yollara çapmaq istərəm. Qayıt, uşaqlığım. Qayıt bir anlıq. Yeriyib, yıxılıb qaçmaq istərəm. Səhərlər çiynimdə məktəb çantası sinif otağını açmaq istərəm. Qayıt, uşaqlığım. Qayıt bir anlıq. Mən səni bağrıma basmaq istərəm. Nənəmin saxlancı ala çatı ilə ağacdan yelləncə yasmaq istərəm. Qayıt, uşaqlığım. Qayıt bir anlıq. Sən niyə tez keçdin? Bilmək istərəm. Həyat şirin imiş. Mən bu dünyaya yenidən doğulub gəlmək istərəm. Qayıt, uşaqlığım. Qayıt bir anlıq. Xoş gəlmisiz bu dünyaya balalarım. Sevinclərim, əzablarım, bəlalarım. Siz gəldiniz, bilirsiniz nə elədiniz? Oğul idim, məni ata elədiniz. Aşıb daşdı evimizdə gülüşünüz. Bilirsizmi, nələr etdi gəlişiniz? Gəlişiniz qələm çəkdi dincliyimə. Gəlişiniz nöqtə qoydu gəncliyimə. Siz gəldiniz, öz özümü unutdum mən. Siz gəldiniz, mən sözünü unutdum mən. Hara getsəm, indi sizi düşünürəm. Hələ xırda, hələ qısa ömrünüzü düşünürəm. Hara getsəm, sizin üçün dən yığıram. Nə dən yıxsam, üçünüzə tən yığıram. Deyirəm ki, bu müşviqin, bu vüqarın, bu mirzənin. Bir cəkərə demirəm ki, yazıq canım, bu da mənim. Anam deyir, heç özünə baxmayırsan, oğul, tamam. Vallah, sənə özüm paltar alasıyam. Neyləsin ki, yazıq anam, onlar mənim balamdırsa, mən də onun balasıyam.